Ermənistan silahlı qüvvələrinin Azərbaycanla dövlət sərhəddinin Kəlbəcər və Laçın rayonları istiqamətində törətdiyi geniş miqyaslı təxribat nəticəsində 6 erməni hərbiçi Azərbaycan ordusunun bölmələri tərəfindən saxlanılıb. Unikalov xəbər verir ki, bu barədə Sputnik Armeniya Ermənistan Müdafiə Nazirliyindəki mənbələrə istinadən məlumat yayıb. Qeyd edək ki, Ermənistan silahlı qüvvələrinin bölmələri dövlət sərhəddində ölkəmizə qarşı geniş miqyaslı təxribatlarını davam etdirir. Təxribata cavab olaraq, qarşı tərəfə məxsus tank əleyhinə qurğu və minaatan məhv edilib. Bildirilib ki, sərhəddə vəziyyət gərgin olaraq qalmaqdadır. Hazırda döyüş əməliyyatları davam edir. Müdafiə Nazirliyi sərhəddəki vəziyyətlə bağlı ictimaiyyəti mütəmadi olaraq məlumatlandıracaq.